Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Deməli, biz bundan öncə La ilahə illallahın şərtlərindən bəhs etmişdik və dedik ki, La ilahə illallahın birinci şərti elmdir. Və sonra isə bu günləri danışacağımız ikinci bəhs edəcəyimiz şərt yəqinlik haqqında olacaq. Yəqinlik şübhənin ziddidir. Yəni, bir insan bir məsələ haqqında şübhədədir. Yəni, ola da bilər, olmaya da bilər. Bu insana bu yəqindir deyilməz. Bir insana nə zaman yəqin deyilir? O zaman ki, onun o məsələdə heç bir şübhəsi qalmayıb. Məsələn, örnək verirəm, insanların ortaq bir şəkildə yəqin olduğu məsələlər. Günəş səhər çıxacaq, çıxmayacaq. Günəş səhər çıxacaq, yəqinsən, düzdür? Yəqin bir formada etiqad edirsən ki, inanırsan ki, günəş səhər çıxacaq. Günəş axşam batacaq, batmayacaq. Günəş axşam batacaq. Yəqinsən bunda. Yəni, sənin buna dair heç bir şübhən yoxdur. Sən öləcəksən, ölməyəcəksən. Öləcəksən. Dinli, dinsiz, müsəlman, hamı bilir ki, öləcək. Düzdür? Yəqinsən bunda. Yəqinlik bu şeydir. Sənin buna dair heç bir şək şübhən yoxdur. Bəs insanın La ilahə illallahda yəqin olması nə deməkdir? Yəni, insan necə La ilahə illallahda yəqin olur? Kəsinliklə bu insanın ağlına gələ bilməz ki, düşünsün ki, görəsən Allah bizi xəlq edən, Allah subhanahu wa ta'ala bizə yardım etdiyi kimi, qəbirdə yatan da bizə yardım eləyə bilər, yoxsa yox? Görəsən Allah bizi rızıqlandırdığı kimi, bizə övlad bəxş etdiyi kimi, o qəbirdə olan da bizə övlad bəxş eləyə bilər, yoxsa yox? Yəqindir ki, Allahdan başqası bunu eləyə bilmir. Yəqindir ki, Allahdan başqası bizim həyatımıza qanun qoya bilməz. La ilahə illallah deyən adam bilir ki, insanı yaradan da, insanın həyatına qanun qoyan da aləmlərin Rəbbi olan Allah subhanahu wa ta'alədir və bu yəqinlik ona heç o şübhə ki var, görəsən Allahdan başqaları da bunu eləyə bilər, yoxsa yox. Bu şübhə ilə yəqinlik, əgər şübhə gəldisə, yəqinlik ortadan qalxır. Və insan yəqin olmadığı zaman həmin bu La ilahə illallah kəlməsi insana nə etməz? Fayda verməz. Necə Allah subhanahu wa ta'ala buyurur ki, o kəslər ki, sənə nazil olana və səndən əvvəl nazil edilənlərə, nazil olanlara iman gətirir, axirətə də yəqinliklə inanırlar. Diqqət edin, axirətə yəqinliklə inanırlar. Axirətə yəqinliklə inanmaq nədir? Kimlərdir o kəslər? Həm sənə nazil olana, həm səndən əvvəl nazil edilənlərə iman gətiriblər. Axirətə də yəqinliklə inanırlar. İndi sual verirəm, möminlərin axirətə iman etməsi hansı formadadır? Mömin insan bilir ki, Allah subhanahu wa ta'alənin qiyaməti mənim bu günümdən daha gerçək bir gündür. Yəni, bəzi insanlar deyirlər, siz necə yəqinliklə danışırsınız o gün haqqında? Çünki biz deyirik ki, bizi xəlq edən, bizi yaradan Allah subhanahu wa ta'ala bizə o gün barədə xəbər verib. Həmin o gün, qiyamət günü barədə xəbəri Allahın azza və cəllənin bizə bildirmiş o günə mömin olan insan bu günündən daha çox inanır. Yəni, mənim bu günüm, indi oturmuşuq burada, ola bilsin ki, mən yuxudayam. Ehtimaldır yoxsa yox? Ehtimaldır, ola bilsin ki, mən yuxu görürəm. Lakin o gün, qiyamət günü, o mənim bu günümdən daha gerçəkdir mənə görə. İndi mömin insanın həmin o qiyamət gününə iman etməsi, yəqinliklə inanması budur. Qəti şəkildə heç bir mömin şübhəyə düşmür ki, görəsən var, yoxsa yoxdur. Görəsən olacaq, olmayacaq. Bu nədir? Yəqinliyin ziddidir. Bu şübhədir. Şübhə ilə yəqinlik heç bir zaman bir arada cəm ola bilmir. Şübhə gəldisə yəqinlik ortadan qalxır. Və həmçinin insan belə bir şübhəyə qapıla bilməz ki, görəsən ən gözəl qanun qoyan Allahdır, yoxsa Allahdan başqaları? İnsan yəqin bir formada bilir ki, ən gözəl kitabı nazil eləyən, ən gözəl qanunu nazil eləyən aləmlərin Rəbbi olan Allahdır. Belə olduğu halda bir insan şübhəyə düşmür ki, görəsən oğru qanunu yaxşıdır, yoxsa Allahın qanunları? Görəsən başqa qanunlar yaxşıdır, yoxsa Allahın qanunları? Müsəlman insan bilir ki, Allahın qanunu ən gözəl qanundur. Ən gözəl və gedib başqa qanunlara baxıb, məsələn, demir ki, oğru qanununda oğrunun belə bir üstünlüyü var. Xeyr, Allahın şəriyyətinə baxır ki, oğrunun heç bir üstünlüyü yoxdur. Şəriyyət oğrunun əlini kəsir. Necə oğrunun üstünlüyü ola bilər? Düzdür? Və həmin insan şübhəyə düşmür ki, görəsən Allahın qanunu, yoxsa Allahdan başqalarının qanunu. Həmin mömin insan, həmin müsəlman insan bilir ki, Allahın qanunu ən gözəl qanundur. Və Allah subhanahu wa ta'ala bu xüsusda buyurur ki, Əfə hukməl cahiliyyəti yəbğun? Onlar cahiliyyə dövrünün hökmünü mü istəyirlər? وَمَنْ أَحْسَنُ مِنَ اللّٰهِ حُكْمًا لِقَوْمِ يُوقِنُونَ
Yəqin bir cəmaat üçün Allahdan daha gözəl hökm verən kim ola bilər deyir Allah Azza və Cəllə. Yəni insan şübhə etmir ki, Allahın qanunu, Allahın nazil etmiş olduğu yoxsa başqa şeylər yəqindir. Yəqin bir formada bilir ki, Allahın nazil etmiş olduğu şeyin üzərində başqa bir gözəllik yoxdur. Belə bir axtarışın içərisində deyil, belə bir dərdi yoxdur. Necə Allah Subhanahu və Teala'nın yaratmasında insan şübhə eləyə bilməz ki, görəsən Allah yaradır. Allahdan başqaları necə yarada bilər yoxsa yox, belə bir şübhəsi yoxdursa, eləcə də bilir ki, hökmü endirən Allah Subhanahu və Teala'dır. Allah Azza və Cəllə buyurur ki, Ələ ləhul xalqu vəl-əmr. Yaratmaq da, əmr etmək də mənə aiddir. Allah yaratmaqla əmr etməyi ikisini bir-birindən ayırmadı. Yəni yaratmaq da, hökmü nazil etmək də Allahın yanındadır. Allaha aid olan bir şeydir. Necə ki, sən birində şübhəyə düşə bilməzsən, eləcə də digərində də şübhəyə düşə bilməzsən. Yəqinlik bunu tələb edir. Yəqinlik bunu tələb edir ki, insan bilsin ki, yaratmaq da, əmr etmək də aləmlərin Rəbbi olan Allaha aiddir. İnsan bu şeylərdə la ilahə illallahda, insanın la ilahə illallahda yəqin olması budur. Və yəqinliklə insan Allaha qulluq eləyir. Diqqət edin, yəqinliklə insan Allaha qulluq eləyir. Həsən Əl-Basrinin çox məşhur, gözəl bir sözü var. Şeyx buyurur ki, bil yəqin tulibətil cənnə. Yəqinliklə cənnət tələb edilir, deyir. Yəqinliklə cənnət tələb edilir. Yəni, sən cənnəti gecə-gündüz xəyal edirsən. Allahım deyirsən, Allahümmə innə nəsəlükəl cənnə deyirsən. Allahım səndən cənnət istəyirəm deyirsən. Allahümmə innə nəsəlükəl firdəvsəl ələ deyirsən, düzdür? Necə istəyirsən bunu? Hansı cənnətdir o? Necə bir cənnətdir o? Nə ilə istəyirsən? Şübhə ilə istəyirsən? İnsan şübhədə olduğu bir şeyi başını səcdələrdə qoyub ağlaya-ağlaya Allahım səndən cənnət istəyirəm deyə bilər? Yox. Nə ilə istəyirsən o cənnəti? Bil yəqin, yəqinliklə istəyirsən. Və həmsinin şeyx deyir ki, bil yəqin huribə minənlər. Yəqinliklə cəhənnəmdən qaçırsan. Yəqinliklə cəhənnəmdən qaçırsan. Niyə asilik eləmirsən? Niyə zina eləmirsən? Niyə içki içmirsən? Niyə qadın görəndə başını aşağı indirirsən? Yəqinlik olmasa, şübhə içərisində olsan, gəncliyin ən gözəl dönəmi ki var. 20 yaş, 25 yaş, 18 yaş, 30 yaş, 35 yaş. Ən gözəl gənclik dönəmini, ən gözəl qadınlarla keçirə biləcəyin yerdə niyə bunu eləmirsən ki? Gedib qumar masalarında oturub, yeyib, içib, diskolarda, barlarda əylənə biləcəyin yerdə niyə bundan qaçırsan? Çünki deyirsən ki, bu oddur, bu ateşdir, bu cəhənnəmdir, bu insanı yandırıb yaxan ateşdir deyirsən. Nə ilə? Şübhə ilə insan gəncliyin o şəhvətin ən üst zirvədə olduğu bir vaxtı, gəncliyinin ən gözəl dönəmini şübhə ilə yaşayıb cəhənnəmdən qaçıram adı ilə həyatını, bu dünyasını itirə bilər? Xeyr, itirə bilməz. Şübhə ilə bu şeylər olmayacaq. Necə ki, bunun şahidi olmuşuq. Hamınız buna şahid olmuşsunuz. Bir insanı İslam'a dəvət edirsən, danışırsan. Deyir, qardaş, mən də namaz qılmışam vaxtında. Sən namaz qılmışsan, ona görə indi yoxsan. Səni namaza dəvət ediblər, ona görə indi yoxsan. Sən yəqinliklə gəlməmsən bu dinə. Sən yəqinliklə Allaha iman etməmsən. Yəqinlik olmadığına görə, ona görə deyir ki, əmoğlu, mən bir il namaz qılmışam, biridir 6 ay namaz qılmışam, biridir 5 ay namaz qılmışam. O bir ildən o tərəfə keçə bilməzsən sən. 5 aydan o tərəfə zar-zorla keçmirsən sən. Niyə? Yəqinlik yoxdur. Cəhənnəmdən, o istidən, o Allahın əzabından nə ilə qaçırsan? Allahın cənnətini nə ilə istəyirsən? Bil yəqin, yəqinliklə. O yəqinlik olmasa mümkün deyil. Yəqinlik olmasa, sən o gəncliyin baxır ki, namaz qılır 5 ay, 6 ay. Gör ki, yox, insanlar əylənirlər. Bu da şübhədədir, bu heç bilmir. Biri şübhə atan kimi şübhəyə düşür. Biri nə bilim biraz artıq danışan kimi bu özünü itirir. Yəqinlik yoxdur. Yəqinlik olmadığı zaman da bir gəlir, bir gedir, bir gəlir, bir gedir. Ona görə insan yəqin olmalıdır, yəqin. Mən ilk öncə yəqin olmalıyam ki, mən nə edirəm? Mən nə istəyirəm? Nədən qaçıram? İnsan yəqin olduğu zaman nə edir? Yəqin olduğu zaman bu şeylər bunlarla yerinə yetirilir. Və şeyx həmçinin deyir ki, və bil yəqin uddiyyətil fəraid. Yəqinliklə fərzlər yerinə yetirilir. Yəqinliklə, elə belə yox. Namaz qıl dedilər, gördüm namaz qılırlar, mən də qıldım, yox. Yəqinliklə, yəni sən yəqinsən, bilirsən nə edirsən. Sən yəqinsən, o fərzləri ki yerinə yetirirsən, orucdur, namazdır, zəkatdır, həcdir, bu fərzləri yerinə yetirəndə yəqinliklə. Elə belə yox, şübhə ilə yox, görəsən, indi namaz qılırıq, bunun aqibəti nə olacaq? Oruç tutduq, indi görəsən, aqibəti nə olacaq? O bir miskin var, danışır. Deyir, indi deyir, cüməyə yığışdınız da, deyir, nə olacaq ki, deyir. Sonra, həccə getdiniz, deyir, təvaf elədiniz, deyir, sonra, nə olacaq ki, deyir. Yəni, bu miskin yəqin deyil axı bu. Bu şübhə içərisindədir. Bu İslami don giyinib,
Gizlənib onun altında, düzdür? Yəqin deyil və insanlara o öz şübhəsini, öz içərisində olan şübhələri insanlara habelə səpməkdədir. Yəqinlik olmadığı zaman insan nəyə düşür? Bu kimi problemlərə düşür. Fərzlər nə ilə yerinə yetirilir? Yəqinliklə. Deməli, şeyx bizə 3 şey dedi. İndi 4-cüyə də gələcəyik. Bir dedi ki, yəqinliklə cənnət tələb edilir. Yəqinliklə cəhənnəmdən qaçınılır və yəqinliklə fərzlər yerinə yetirilir. Və 4-cüsü və bil yəqin subira aləl haqq. Yəqinliklə haqq üzərində səbr edilir. Haqq üzərində səbr etmək ancaq yəqin olduğun zaman baş verir. Yəni məsələn, haqq üzərindəsən və haqq üzərində olduğun zaman bir çox sənə imtahanlar gəlib. Düzdür? Bir çox imtahanlar var. İnsanların qınamağı var. Məsələn, adamın biri İslama yeni gəlib, qohum əqrabası bir söz deyir, nişanlısı bir söz deyir, valideynləri bir tərəfdən bir söz deyir. Hər kəs üzərinə gəlib. Bu adam yəqin olmasa, o haqq üzərində səbr eləyə bilər? Mümkün deyil. Şübhə içərisində adam belə şeyə səbr eləyə bilər? Şübhə içərisindədir. Qəlbi dolu şübhələrlə doludur. Belə insan səbr eləyə bilər? Yox. Səbr nə ilə gerçəkləşir? Yəqinliklə gerçəkləşir. Yəqinlik olmasa, insanın səbr etməsi mümkün deyil. İnsan baxırsan ki, övladını daşın altından çıxardır. Bugün sosial şəbəkələrdə nə qədər belə videolar var, düzdür? Bizim oturub o bədbəxt miskin kondisionerin altında deyir ki, şübhədəyəm deyir, şübhəyə düşdüm deyir. Videoya baxdım, şübhəyə düşdüm deyir. Amma o daşın altından övladının qolunu çəkib çıxardan valideyn nə deyir? Elhamdülillah, ya Rabbi deyir, bunu məndən qəbul elə deyir. Elhamdülillah deyir, mən bir gün sənə qovuşacam ya Rabbi deyir. Mən bilirəm ki deyir, bu dünya fanidir ya Rabbi. La havlə və la quvvətə illə billah deyir. Göz yaşlarını silə-silə Allah həmd edir. Allahım deyir, sən məndən bunu qəbul elə deyir. Təsəvvür edirsən? Bu yəqinlik deyil. Yəqinlik bu deyil. Yəqinlik budur. İşte insan yəqinliklə şeyx deyir ki, haqq üzərində səbr edilir. Nə ilə? Yəqinliklə. Yəqinliklə haqq üzərində səbr edilir. Əgər yəqinlik olmasa, İnsanın səbr etməsi mümkün deyil. Səbr eləyə bilməyəcəksən. Sənə bir imtahan gəldiyi zaman həmin o imtahanla bərabər görəcəksən ki, yoxsan. Allahın dinini tərk eləmisən. Müsəlmanları tərk eləmisən. Hər bir şeyi tərk eləmisən. Səbəb yəqin deyilsən axı. Şübhə içərisindəsən. Sən Allahla qovuşacağın günə yəqin olmuş olsaydın, əsla və əsla nə etməyəcəkdin? Allahın dinini tərk eləməyəcəkdin. Yəqinsən. İnsan yəqin olmuş olduğu bir şeyi bu dünya şübhəyə düşəcəksənsə bu dünyadan şübhəyə düş. Çünki bu dünyanın sağı solu bəlli deyil. Bu dünya bu gün belədir, sabah başqa cürdür. Bu dünyada bu günləri izzətli görsənən insan sabah zəlildir. Sabah zəlil olan bu gün izzətlidir. Nə bilim nə? Şübhəyə düşəcəksənsə dünyanın halından şübhəyə düş. Dünyada yaşayan insanların halından şübhəyə düş. O arxayın olduğun qohum əqraba var, onların halından şübhəyə düş. Çünki qəlbləri dönükdür. Bu gün səni sevir, başına sığal çəkir. Amma sabah nə olacağı bəlli deyil. Amma yəqin, aləmlərin Rəbbi olan Allahdan yəqin ol. Allahın axirətindən yəqin ol. Allah subhanahu wa ta'ala'nın quracağı tərəzidən yəqin ol ki, o gün orada toz mislində olan şeylər tərəziyə təsir eləyəcək. Bundan yəqin ol. Lakin şübhəyə düşmək istəyirsən, dünyadan şübhəyə düş. Dünyadan yəqin olma. Dünyadan əmin-amanlıqda olma. Bil ki, bu dünya yəqinlik diyarı deyil. Bu dünya şübhələr, bu dünya problemlər diyarıdır. Lakin yəqin ol axirətdən. Yəqin ol səni xəlq edəndən. O ki, insanı ən gözəl biçimdə yaratdı. O ki, insanı ən gözəl surətdə yaratdı. Yəqin ol o Allahdan. Yəqin ol o Allahdan ki, o Allah gecəni və gündüzü bir-birlərinə necə əvəz etdirir. Sən yemək yeyirsən, o yemək necə sənin bədənindən bir-birindən o gözəlliklərlə, çirklilik, təmizliklə, pislik necə bir-birindən ayrılır. O Allahdan yəqin ol ki, o Allah ki, səni ananın bətninin içərisində 9 ay saxladı, suyun içərisində. Təsəvvür elə, insan suyun içərisində yaşayan məxluq deyil. Fəqət Allah səni ananın bətnində, suyun içərisində saxladı. O Allahdan yəqin ol, ondan şübhədə olma. O Allah ki, sən ana bətnindən çıxdıqdan sonra səni həmən ananın südü ilə rızıqlandırdı. Yəqin ol, sən başqa yeməklər yeyə bilməyəcəkdin. Sən başqa təamlar yeyə bilməyəcəkdin. Sən əti, kartoşkanı, nə bilim, nəyi yeyə bilməyəcəkdin. Allah sənin üçün onu nizamladı, tənzimlədi. Sən o Allahdan arxayın ol, ondan yəqin ol. Şübhəyə düşəcəksənsə dünyadan şübhəyə düş. İşte yəqinlik budur. Allahdan yəqin olmaq budur. Qiyamət günündən yəqin olmaq budur. La ilahə illallahdan yəqin olmaq budur. Allahdan başqa bütün ilahları rədd etmək yəqinlik budur. Bilirsən ki, Allah ilə yanaşı heç bir kimsəyə qulluq edilə bilməz. Allahla yanaşı heç bir ilah yoxdur. O tək olan ilahdır. Buna yəqinsən. Yəqinliklə nə etməlisən? Buna iman etməlisən. Ona görə İbn Məsud radiyallahu anhu deyir ki, səbir imanın yarısıdır. Yəqinlik isə imanın hamısıdır deyir.
Diqqət edin sözə. Səbir imanın yarısıdır. Yəqinlik isə imanın hamısıdır deyir. Ona görə İbn Məsud dua eləyəndə deyirdi ki, Allahım yəqinliyimi artır. Allahım yəqinliyimi artır. Bu sahabənin ən çox Allaha etmiş olduğu dualardan idi. Allahım bizim yəqinliyimizi artır. Allahım bizim yəqinliyimizi artır. Yəni yəqinliyi artmış bir insanla, yəqinliyi olan bir insanla, yəqinliyi olmayan bir insan heç vaxt eyni dərəcədə ola bilməz. Məsələn, sənə örnək verirəm. Səfərə hazırlaşırsan. Sənə deyirlər ki, gəl bura. Gəl bura, səninlə gedək, gəzək, əylənək, yeyək, içək və s. Yəni içək dediyim zaman bizim də yeyib içmək ayrı şey anlaşılır. Yəni halal olan, Allahın halal etdiklərindən. Nəysə sən də qalxırsan, gedirsən. Necə bir şəkildə gedirsən? Dostların oradadır, tanıdığın insanlar oradadır, onlardan əminsən, əminamanlıqdasan, yəqin bir formada gedirsən. Bir də var ki, bir səfərə gedirsən, gəzmək üçün gedirsən, amma yəqin deyilsən, bilmirsən orada başına gələcək, tanışın yoxdur, dostun yoxdur, nə olub olmayacağı bəlli deyil, necə olacaq bəlli deyil. Yəqinliklə qeyri-yəqinlik eyni dərəcədə deyil. Sənin birinci səfərə getmiş olduğun yolculuqla ikinci səfərə getdiyin yolculuq heç vaxt eyni ola bilməz. Ona görə insan Allaha doğru getdiyi yolda yəqinliklə getməsi, elə-belə şübhələr içərisində getməsi ilə eyni ola bilməz. O şübhə ilə getmək insana fayda da verməyəcək. Ona görə bu xüsusda imamlardan birisi deyir ki, yəqin olmayan insan Allaha getmiş olduğu yolda büdrəyəcək deyir. Yəni gedib çata bilməyəcək. Yəni necə gedib çata bilməyəcək? Allahın istədiyi kimi gedib çata bilməyəcək. Yəqin deyil axı. Büdrəyəcək. O bayaq ki misallar verdiyə namaz qılıb tərk eləyib 3 ay, 5 ay. Yəqin görsən çata bilmədi. Allahın istədiyi kimi Allaha çata bilməyib. Niyə? Yəqin deyildi. Yəqin olmayan insan mütləq büdrüyür. Mümkün deyil ki, yəqin olmaya axıra qədər gedib Allaha çatıb. Yəni elə şey olmur. İnsan yəqin deyilsə çata bilməyəcək. Mütləq onun ayağı büdrəyəcək. Sahabənin yəqinliyi necə idi? Abu Bakr radiyallahu anhuya gəlirlər, deyirlər ki, sənin dostun Meyrac hadisəsindən danışır. Abu Bakr bilirsiniz nə deyir? Deyir ki, o doğru danışır. Təsəvvür elə, subhanallah, yəqinlik budur. Allah və Rasuluna yəqinliklə iman etmək budur. Qəlbində xəstəlik olanlar nə edirlər? Şəriətin hökmləri qarşısında şübhəyə düşürlər. Çünki yəqin deyil. Yəqin deyil, şübhə içərisindədir. Hər gələn şübhə buna təsir edir. Hər gələn şübhə buna təsir edir. Yəqin olan insan nə deyir? Məsələn, bilmədiyi bir məsələ ilə qarşılaşdı. Mütləq Allah və Rasulunun yanında bunun cavabı var. Mən isə bunu bilmirəm, mən cahiləm. Mən nöqsanlıyam, mən cahiləm, mən problemli insanam. Fəqət Allahın şəriəti tərtəmizdir. Allahın şəriətinə, Allahın dininə sən şübhə sala bilməzsən. Yəqin olan insan belə eləyir. Rasulullah sallallahu aleyhi və səlləm bu xəbəri verib. Yəqin olan insan nə deyir? Allah Rasulü deyibsə doğru deyib. Allah Rasulü deyibsə doğru deyib. Yəqin olan insan halı budur. Amma şübhə içərisində olan insan nə edir? Öz cılız olan ağlını nə edir? Şəriətin önünə keçirməyə çalışır. Peyğəmbər sallallahu aleyhi və səlləm Bədir günüdür. 300 nəfər müsəlmanlardır, 1000 nəfər kafirlərdir. Peyğəmbər sallallahu aleyhi və səlləm çadırına çəkilir, əlini qaldırır göyə, deyir ki, ey Rəbbim, sən bugün bunları həlak etsən, ya Rabbi, yer üzərində sənə ibadət edəcək kimsə qalmayacaq. Allahdan yardım istəyir. Abu Bakr radiyallahu anh onun bu duasını eşidir və gəlir deyir ki, ey Allahın Rasulü, Allah sənə vəd etdiyini verəcək deyir. Subhanallah, bu bilirsiniz nə deməkdir? Bu necə bir yəqinlikdir? Vəhiy gələn adama, vəhiy gəlməyən adam təsəlli verir. Subhanallah. Təsəvvür edirsiniz bu? Sıddıqlığı, yəqinliyi, vəhiy gələn adama, vəhiy gəlməyən adam gətirir, nə edir? Ona təsəlli verir. Ona görə insan bilməlidir ki, yəqinlik necə mühüm bir şeydir. İmtihan anında insana yəqinlik necə böyük bir təsir edir. İmamlardan, İmam İbn Rəcəb buyurur ki, kim həqiqi mənada yəqin olsa, məxluqatdan əlini üzər deyir. Kim ki, həqiqi mənada yəqindir, məxluqatdan əlini üzüb. Bax, Peyğəmbər sallallahu aleyhi və səlləm nə edir? Əl açır, Allaha dua edir. Musa aleyhisselam sıxılır, çəkilir kənara. Rabbi inni limə ənzəltə iləyyə min xayrin fəqir. Ey Rəbbim, sənin mənə nazil edəcəyin hər xeyrə mən möhtacam deyir. Bütün peyğəmbərlərə baxırsan, hara yönəliblər? Aləmlərin Rəbbi olan Allaha. Hara yönəliblər? Aləmlərin Rəbbi olan Allaha. Sahabəyə baxırsan, dara düşüb Allaha yönəlib. Xeyirli insanlara baxırsan, dara düşdükləri zaman aləmlərin Rəbbi olan Allaha yönəliblər. Yəqinlik budur. Məxluqatdan əli üzməkdir. Ona görə alimlər bəhs ediblər ki, təvəkküllə yəqinlik eynidirmi? Yəni təvəkkül və yəqinlik. Bunlar ikisi eyni şeylərdir, yoxsa ayrı-ayrı şeylər? Alimlər bu barədə ixtilaf etsələr də İbn Qayyim rahimehullah buyurur ki, təvəkkül yəqinliyin səmərəsidir. Vallahi əzəmətli sözdür. Təvəkkül yəqinliyin səmərəsidir. Yəni bir insan görürsən ki, deyir ki, elhamdülillah qardaş, Allaha təvəkkül elə. Narahat olma. Allah bizimlə bərabərdir. Hər şey yaxşı olacaq. Nəyin səmərəsidir bu?
adamda olan yəqinliyin səmərəsidir. Həmin o təvəkkül var ya, onda açığa çıxıb. Həmin o yəqinliyin səmərəsidir. İnsan təvəkkül əhlidirsə, mütləq o təvəkkülün arxasında böyük bir yəqinlik var. Ona görə yəqinlik insana həm dünyada, həm axirətdə fayda verir. Hər işində fayda verir. Həm dünya işlərində, həm axirət işlərində. Ona görə yəqinlik mühümdir. Bir insan sual verə bilər ki, siz gözünüzlə görmədiyiniz şeyə necə bu qədər yəqin ola bilirsiniz? Siz gözünüzlə görmədiyiniz şeyə necə bu qədər, yəni deyirsiniz ki, o gün bizim bu günümüzdən daha gərsək bir gündür. Biz deyirik ki, yəqinlik bir mərtəbədə deyil. Yəqinliyin 3 mərtəbəsi var. Necə bunu alimlər zikr ediblər. Birincisi, ilmul yəqin. İnsanın bir şeyi elm ilə bilməsi. Məsələn, buna misal verəcək olsaq, bir insan düşün, heç vaxt həyatında bal yeməyib. Necə bu bal misalını İbn Qayyim rahimehullah misal verir. Heç vaxt həyatında bal yeməyib. Amma insanlardan eşidib ki, bal deyilən bir şey var. O gəlir deyir, bal yemişəm, bal əlaydı, o gəlir deyir, bal. Hər kəs baldan danışır. O balı yeməsə də, artıq bu qədər insanın gətirmiş olduğu xəbər, həmin o insanda ilmul yəqin olur. Yəqinliklə bilir ki, o bal var. Hardasa o bal var. Mən onu yeməsəm də, mən onu görməsəm də. Əmindir, arxayındır ki, o bal var. İkinci nədir? Aynul yəqin. Artıq bir şeyi insanın gözü ilə görməsi. Məsələn, gəldin bir şəhərə, gördün ki, həmin o bal danışılan şey insanların önündədir. Sən onu gördün. Oldu bu aynul yəqin. Artıq gözünlə görürsən. Elmi var idi və aynul yəqin oldu. Və üçüncüsü, sənə dedilər ki, gəl bu baldan bir qaşıq ye. Sən götürdün o baldan bir qaşıq yedin. Artıq nə oldu? Haqqul yəqin oldu. Artıq sən onun dadını ilə bildin. İnsanlar ki, danışırdılar, ləzzətlidir, gözəldir və s. Artıq səndə oldu bu haqqul yəqin. Yəni, birincisi, insanın bir şey elmlə bilməsi. Yəni, gələn xəbərlərlə arxayındır ki, bu var, mümkün deyil. İkincisi, onu gözü ilə görməsi. Üçüncüsü, onu artıq daddıqdan sonra nə etməsi? Onda haqqul yəqin olması. Bizdə cənnət və cəhənnəmə olan yəqinlik necədir? Elmul yəqin. Biz Allaha və onun elçisinə iman etmişik. Bizə xəbər verilib ki, cənnət və cəhənnəm var. Və xəbər verən Allah və Rasulü bizə bu dünyada xəbər gətirən hər bir kəsdən daha əziz və daha sevimlidir. Bu dünyada olan hər bir kəsdən, nəfslərimizdən, mallarımızdan, canlarımızdan, əzizlərimizdən, hər bir şeydən daha sevimlidir. Yeri, göyü, kainatı yaradan Allah subhanahu wa ta'ala bizə rəsullar göndərən, o rəsullarla bizə xəbərdarlıq eləyən, xəbərlərini göndərən Allah azza və cəllə bizə hər bir şeydən daha sevimlidir. Və bizdə bu nədir? Elmul yəqindir. Nə zaman olacaq ikincisi, yəni aynul yəqin, artıq biz cənnətlə cəhənnəmi o günü gözümüzlə gördüyümüz zaman. Üçüncü nə zaman olacaq? Haqqul yəqin, insan ya cənnətə ya cəhənnəmə girib artıq oradakı halları, əhvalları yaşadıqdan sonra. Allah bizi cəhənnəmdən qorusun. Bu da nədir? Üçüncü haldır ki, haqqul yəqin. Allah azza və cəllə bizə cənnət neymətlərini daddırsın. O zaman olacaq insan üçün artıq nə? Haqqul yəqin. Və bu da la ilahə illallahın dedi ki, yəqinlik şərti, yəqinlik olmasa la ilahə illallah insana nə etmir? Fayda vermir. Bu günlük bu qədər. Allah azza və cəllə bizi eşidib faydalan qullardan etsin. Və axiru davanən elhamdülillahi rabbil ələmin.